Tamam, değerli dostlar, aziz izleyicilerimiz, yeniden sizleri hoş gördük. Bugün de Xəzər ayının binaatçılıq qəsəbəsinin hər birinizi salamlayırım. Bugün de növbəti bir ideal, super təmirli, çok büyük ve həcmli bir evin təqdimatına gelmişik, değerli dostlar. Ev binaatçılıqda Oba Marketindən üzbəyüz, məhlədə, dolu bir məhlədə, yaşayışlı bir məhlədə yerleşir. Çok ideal bir evdir, 4 otaqlıdır, plus mansarı da var. Çok keyfiyyətli tikilib, şəxsi tikilib dostlar. Keçək təqdimata həyətə. Əziz dostlar, ev 3 sotun içinde yerleşir. Çok zövqlə işlənilib. Bütün her şey hazırdır demək olar ki. Girən kimi sağ tərəfdə qızıl güllər, yaşıllıqlar salınıb. Sağ tərəfdə həmçinin balaca bir bağı var. Evin sol tərəfindən də yeri var. Məsafəsi var. Ev böyük evdir, həcmli evdir. Həyətdə əl yumağa yer qoyulub. Dəyərli dostlar, gördüyünüz kimi. Zaborlara kimi təmir olunub. Var otaqraqları. Barotan üstü betondur, qıralar da abisov qağlay daşlarına işlənilib, həyat da tamirdən döşənilib. Ev kürsülü evdir dostlar, keçək yan tərəfdən padvala giriş hissəsi var. Yəni, zəhmət olmasa buradan görsək, dostlar görsün. Dəyərli izləyicilər, evin bütün hər tərəfi suvaqlanıb, tam təmirli evdir, tam təmirli evdir. Pəncərin reşotkasına kimi qoyulub, mansarlı evdir dostlar. Bu evdə yalnız təmir olunmayan mansarda şirfovkası və perillası qalıb. İnşallah o da ev sahibi tərəfindən sonda hədiyə olunacaq evi alan adama. Pilləkənlər mərmərdir, ağlayla işlənilib. Bu, eyvan hissəmizdir. Evin ön hissəsi də qabancı daşlarla işlənilib. Əziz izləyicilər, bu evin bütün hər şey qaydasındadır. İndi evdən sizi göstərəcəm, görəcəksiniz. Keçək içəri. Dostlar, keçən girən kimi koridor, böyük bir geniş koridorumuz var, qəşəng fiqurlarla yığılıb və sağ tərəfdə böyük bir qonaq otağımız var, bax belə gördüyünüz kimi. Burada tam təmirli vəziyyətdədir, ekran işləmələridir, əl işləmələridir, amma səliqəli, zövqlü təmir olunub. Bağlı qapılar qoyulub, laminat döşənilib. Bura, dostlar, bir yataq otağımız. Burada hündür tavanı var, değerli izleyiciler. Ev yəsi burada yaşamır. Ona göre buranın təcili satılır. Digər yataq otağımız. Burada gördüğünüz gibi emulsiyanın istifadə olunub. Aboy deyil. Və digər yataq otağımız. Hörmətli dostlar, burada çok genişdir. Evin arxa tərəfində məsafəsi var. Zaboruna kimi suvanılıb. Burada tam təmir aboylu, lüstrinə kimi asılıb. Və sanzuel, hamam tuvalet dostlar burada yerləşir. Zəhmət olmasa buranın geniş fonunu görsət. Yuxarını görsək də hesabı, zəhmət olmasa. Burada mərmərlə işlənilib dostlar. Perilladan istifadə olan pilləkən qıraqları kombistin burada quraşdırılıb. Yalnız burada emulsiyalanıb divarlar dostlar. Böyük bir mansardır, hündürdür. Divar dibləri belə boy verir. Burada radiatorla quraşdırılıb. Yalnız burada qalır, şirifovkası qalır. Bir də ki dostlar, perilla. Bak bu dəmir hissələr, pilləkənin yan hissələri qalır. Gördüyünüz kimi, dəyərli izləyicilər. Burada ev sahibi tərəf şirfov qalınacaq, laxlanacaq və perillası yığılıb veriləcək. Bir də buradan həyətin mənzərəsi zəhmət olması görsək. Dostlar görsün. Bu, baxça hissəmizdir, həyət hissəmizdir. Dəyərli dostlar, keçək mətbəxi sizə görsədim. Mətbəxdə sizə qiyməti deyəcəm. Evin konserinə kimi varıdır. Xırda işlər qalıb, inşallah onlar da təmir olunub veriləcək Allahın izniyle. Koridorumuz dostlar çox genişdir. Qəşəng zövqlü təmir olunub. Çox gözəldir. Geniş və fərah bir evdir. Bura mətbəx hissəmiz, burada olduğu kimi geniş. Tamamilə yaşayışa uyğun bir evdir. 4 fəsil yaşamaq üçün nəzərdə tutulan bir evdir, dəyərli dostlar. Əziz və hörmətli müştərilərimiz, bu evin ilkin start qiyməti 120 min manatdır. Real alıcı endirim olunacaq və dediyim kimi alıcıya
yuxarının təmiri hədiyyə olunacaq, yoxsa qiymət danışılsa, əgər endirim çox olunsa, qiymətdən çıxılacaq, onu evi alan özü öz zövqünə görə təmir eləyə bilər. Kanalımıza abunə olun, əlaqə nömrəsi səhifədə var, dəstək olun. Sağ olun.